Salam əziz yoldaşlar. Deməli, Dost Akademiyanın hal-hazırda bugünkü gündə və bugünkü tarixdə keçirdiyi riyaziyyat suallarının həllini sizlərlə paylaşmaq istəyirəm. Deməli, gəlin birinci suala baxaq. Burada deyir ki, qələmi götürüm. Aysel ilə anasının yaşlarının cəmi 52-dir. Deməli, tutaq ki, Aysel'in x yaşı var. Onda anasının yaşı olacaq 52-x. Deyir ki, 2 il sonraki yaşlarının fərqi 22 olarsa. Deməli, 2 il sonra Aysel də 2 yaş böyüyəcək və ana da 2 yaş böyüyəcək. Ananın yaşı olacaq 54-x. Aysel'in yaşı olacaq x+2. Deyir ki, 2 il sonra yaşlarının fərqi 22 olarsa. Deməli, 54-x-dən çıxsam x-i, bir də çıxsam 2-ni, qalacaq 22. Və bu təmliyi həll eləyəcəm. X, bu elədir 2, x bərabərdir. 54-dən 2 çıxdım, qaldı 52. 22-ni də bu tərəfə keçirəndə oldu 30. Və buradan alıram ki, x bərabərdir 15. Deyir, Aysel'in neçə yaşı var? Deməli, Aysel'in 15 yaşı var. Və bu cavabımı qeyd eləyirəm. Pozum, cavabımı qeyd eləyirəm. İndi keçirəm ikinci məsələmə. Burada deyir ki, 200 santimetr 1 kilometrdən neçə dəfə kiçikdir? Bunun üçün mən bilirəm ki, 1 kilometri 1000 metrdir, bəli. Və 1 metrim də 100 santidir. Belə yadımda saxlayıram. Deməli, 1 kilometrim 100 min santimetrdir. Bu 200 santimetrdən nə qədər böyükdür? 200-ə bölməliyəm. 2 sıfırım 7, 1000 bölə 2, cavabım olur 500. Deməli, cavab olur C variantı. İndi baxıram 23 nömrəli suala. Burada nə deyir? Deyir ki, düzbucaqlı paralelepiped şəklində olan çənin ölçüləri 16 desti, 12 desti və 10 destidir. Deməli, çəndə 60 litr su var. Çəndə neçə litr su var? Çənin həcmi elə onun tutumunu göstərir. Yəni, 16 vıraq, 12 vıraq, 10. Bu da bərabərdir. Qoy vurum, bunu görün nə qədər eləyir. Kalkulyatorla hesablayın bunu. Kalkulatorum aça bilsin. Aha. 16 vur 12. Bərabərdir. Aha. 1920 litr su var. Bunun da deyir 60%. Əgər 60%-in deyirsə, onda nə etməliyəm? Mən 1920-ni vurub 60-a böləcəm 100-ə. Və bunlar da sıfırlarım ixtisar olunur. Əslində, 192-ni 6-ya vurmalıyam. Bu da neçə eləyir? 1152. Bərabərdir 1152. Deməli, cavabım burada olacaq B variantı. İndi keçirəm 24 nömrəli suala və bu suala baxıram. Deyir ki, 40 kilogram düyünü 5 kilogramlıq və 10 kilogramlıq düyü tutan torbalara neçə üsulla yığmaq olar? Bax, 5 kilogramlığın sayı olsun 2-s, 10 kilogramlığın sayı olsun y-rik. Onda 5-i vuracam x-ə, üstə gələcəm, 10-u vuracam y-ə, bərabər olur 40. Əslində, bunun başqa bir üsulunda deyilir. Amma mən o üsulu yadımda saxlayamıyorum. Deyəsən, 5 ilə 10-un əkobunu tapırlar. Necə idi? Valla 10 olur. Yoxsa nə tər eləyirlərsə, çox maraqlı və gözəl bir üsuludur. Təəssüf ki, mən onu... Yəni, özüm dərk eləyib anlamamışdım, eşitmişdim, unutmuşam. İndi bunun hər tərəfini 5-ə böldüm. İxtisar eləyirəm. x+2y bərabər 40-ı da böldüm. 5-ə düşdü 8. Və indi buradan alıram ki, bax, x nəyə bərabərdir? 8-2y. İndi bir-bir y-ə qiymət verəcəm və x-i tapacaq. Bura deyirəm y, bura deyirəm x. İndi burada bir məsələ var ki, mən bilmirəm ki, bunlardan ola bilərmi ki, torbaların yalnız 5 kilogramlıqdan istifadə etsinlər, yalnız 10 kilogramlıqdan istifadə etsinlər. Hər halda o halda düşünəcəm. İndi görək cavabımız necə çıxacaq, ona baxacaq sonda. Tutaq ki, deyirəm ki, 10 kilogramlıq torbadan istifadə eləmirəm. Ancaq 5 kilogramlıqdan istifadə eləyirəm. Və bu zaman nə edəcəm? X bərabər olacaq 8-ə. Bu bir hal. İndi deyirəm, bir dənə 10 kilogramlıq götürdüm. Bax, burada nə edəcəm? X bərabərdir, 8 çıxılsın, 2-ni vururam 1-ə. Çünki y-ə 1 götürdüm. Eləyəcək 6 dənə 5 kilo olur. Tutaq ki, y-ə götürürəm, 10 kiloluğu götürürəm 2 dənə. Və bu zaman y-ə 2-yə vuracam, bax, burada.
Eləyəcək 4, 8 dənə 4 çıxacam, qalacaq 4 dənə. Y-i 3 dənə götürürəm, yəni 10 kilogramlıq torbanın sayı 3 olanda 5 kilogramlıq torbanın sayı olacaq 2. 2 olur eləmi? 8, 2 vurulsun, 3, 6, hə 2. Bir dənə tər ola bilər, necə ola bilər? Yəni, ola bilər ki, mən hamısın 4 dənə torbanın 4-ünü də götürürəm 10 kiloluq. Və bu zaman x olur 0. Belə olan halda bizim variantlarımız olur. Neçə variant oldu? 1, 2, 3, 4, 5. Amma ola bilər də ki, şərtdə, indi o şərtin tam orasını anlaya bilmirəm ki, yalnız 5 kiloqramlıq və yalnız 10 kiloqramlıqla ola bilərmi bu şərt bura daxil deyə daxil deyil. Mən daxil eləyirəm və doğru cavabı 5 götürə bilirəm. Ola bilər cavab həm də 3 olsun. Sonda görəcəyik inşallah. Baxaq 25-ə. Deyir ki, 2 ədədin cəmi 33-dür. Böyük ədədi kiçik ədədə böləndə qismət 3. Aha, baxın, böyük ədədim, kiçik ədədim, böyük ədədim olsun A plus 33, kiçik ədədim olsun A. Niyə A deyirəm kiçik ədədə? Çünki deyir ki, fərqi 33-dür də. A plus 33-dən A çıxanda 33 qalacaq. Və deyir ki, bu da bərabərdir. Böyüyü böləm kiçiyə. Yer qismət 3-dür, qalıq da 3-dür. Onda mən belə bir ifadə ala bilərəm. A, üstə gələk 33, bərabərdir. 3A plus 3. Və buradan 2A bərabər 30 və A bərabərdir 15. A mənim kiçik ədədim idi. Böyük ədədim isə kiçik ədədim 15, böyük ədədim isə 15 üstə gəl 33-dür. Və bunların cəmin soruşur. Bu da eləyir neçə? 63. Deməli, cavabım olur D variantı. İndi onu qeyd eləyim. İnşallah sonda düzgün nəticəmiz olar. D ilə 6 divan alarsa 500 manatı artıq qalar. Tutaq ki, bir divanın qiyməti x manatdır. Deməli, yazıram 6 vur x üstə gəl 500. Bu Leylanın puludur. 9 divan alarsa 400 manata çatmaz. Deməli, bərabərdir. 9 divanın pulu 9 vur 2, amma 400 kəm oldu. Və bu tənliyi həll edirəm. 3 2 bərabərdir 900 və x bərabərdir. 900-ü böləm 3-ə düşür 300. Deməli, divanın qiyməti 300 manatdır. İndi Leylə 6 divan alanda 6 vurulsun 300 qədər pul xərcləyir. Cibində də 500 qalır. O deyir neçə? 1800 üstəgə 500, 2, o da 3, 2300. Deməli, Leylan pulu olur, Y variantı. Bunu da qeyd edirəm. İndi keçirəm 27-ci suala. Burada bizə nə deyir? Deyir ki, ədədin yüzlük mərtəbəsindəki rəqəmi 8 vahid azalt. Yəni, bu ədəd 8 vur 100, yəni 800 qədər azalmalıdır. Onluq mərtəbəsindəki rəqəm 3 vahid artırsa, yəni bu ədəd 3 vur 10, yəni 30 qədər artmalıdır. Bax, bu cavab neçə eləyir? Böyükdən kiçik çıxıb işarəsini qabağına yazıram. 770. Bu işarə bizə göstərir ki, azalma baş verib. Nə qədər? 770 vahid cavabım olur D variantı. Və bunu burada qeyd edirəm. Keçdim 28-ci suala. 28-ci suala baxıram. 28-ci suala baxıram. Burada bizə deyir ki, it özündən 500 metr məsafədə olan dovşanı gördü. Deməli, bax, it buradadır, it buradadır, dovşan da buradadır. Arada məsafə 500 metrdir. İt görüb dovşanı. Dovşan 2 dəqiqədə 1 kilometr qaçır. 1 kilometri 1000 metrdir. Deməli, dovşanın sürəti neçədir? 500 dəqiqədə 500 metr. Haradan aldım? 2 dəqiqədə 1 kilometr. Yəni, 1000 metr qaçırdı. Onda 1 dəqiqədə 1000 bölə 2, 500 metr qaçır. İt isə 5 dəqiqədə 2600 metr qaçır. Deməli, 2600-ü bölməliyəm 5-ə ki, itin sürətini tapım. Böləm 5-ə. 26 5-ə 5 dəfə. Orada bir qalıq qaldı. 15-ə 2 dəfə, bu da 0. 520. İtin də sürəti oldu 520. İndi sürətlər fərqini tapıram. 520-dən çıxıram 500-ü. Qalır 20. Deməli, it doğuşana 1 dəqiqədə 20 metr yaxınlaşır. Onda 500 metr məsafəni nə qədər vaxta yaxınlaşacaq? 500-ü böləm 20-yə. Bu da düşür 25. Deməli, cavabım olur C variantı və bunu da qeyd edirəm. Keçirəm 29 nömrəliyə.
Deyir, düz bucaqlının enini 10% azaldıb, uzunluğunu 20% artırsaq, onun sahəsi necə dəyişər? Deməli, mən düz bucaqlının enində 10 götürəcəm, uzunluğunda 10 götürəcəm. Onu vurdum, ona elədi 100. İlkin halda sahəsi belədir. İndi onu 10% azaltdım. Onun 10%-i 10 vurulsun, 10 bölünsün, 100 bərabər olur 1. Deməli, 10-dan çıxıram. 10-dan çıxıram 1-i. Yeni sahə olur 9. Bir də deyir, uzunluğun 20% artır. Deməli, 10-u vururam 20-yə, böləm 100-ə, bu da eləyir 2. Deməli, əvvəl 10 götürmüşdüm də, 10 vur 10 idi. Bunu da 10-u 2 vahidə artıranda eləyəcək 12. 9-u vururam 12-yə, bu da eləyir 90-ı da 16, 108. Əvvəl 100 idi, oldu 108. Deməli, 8% artdı. Cavabım olur Y variantı. Doğru cavabı da burada qeyd eləyirəm. İndi keçirəm 30 nömrəli məsələyə. Burada deyir ki, sinifdə 20 şagirddən 15-i oğlandı. Deməli, 15 oğlan varsa, sinifdə şagirddən söhbət gedirsə, 5-i də qızdı. Təsadüfən seçilmiş bir nəfərin qız olma ehtimalı. Sinifdə 20 nəfər varsa, 5-i bölməliyəm 20-yə. Qızların ehtimalını tapanda bu da eləyir 1 bölək 4. Deməli, cavabım olur B variantı. Bunu da qeyd eləyirəm. Və keçirəm 31 nömrəli məsələyə. Burada deyir, balıqçı çaya qədər piyada gedib, əks istiqamətdə isə velosipedlə qayıtdı. Deməli, bir yolumu çəkirəm. Bu balıqçıdır, bu da çaydır. Deyir ki, piyada getdi, bir də əks istiqamətdə qayıtdı velosipedlə və bütün yola 40 dəqiqə sərf elədi. Bunu bildim. Ertəsi gün o hər iki istiqamətdə velosipedlə getdi və 30 dəqiqə sərf elədi. Aha, deməli, gedəndə də qayıdanda da velosipedlə 30 dəqiqəyə gedibdi. Onda bir istiqamətdə velosipedlə hərəkəti 30/2, 15 dəqiqə olar. O hər iki istiqamətdə piyada getsəydi, bütün yola nə qədər vaxt sərf edərdi? Birinci gün o piyada getmişdi, velosipedlə qayıtmışdı. O velosipedlə yola çıxıram, qalır 25. Deməli, piyada gedəndə 25 dəqiqə gedir. İndi həm getdi, həm qayıtdı. Deməli, 25-i vurmalıyam 2-yə. Bu deyir 50 dəqiqə. Cavabım olur A variantı. Və bunu da qeyd edirəm. İndi keçirəm 32 nömrəli məsələyə. Burada deyir ki, bir fəhlə 6 saatda 72 detal hazırlayır. Onda mən düşünürəm ki, bəs 6 saatda 72 desə 1 saatda nə qədərdir? 72-ni böləm 6-ya. 7-6-ya bir dəfə, bu da 12. O biri fəhlə 5 saatda 60 detal hazırlayır. 60-ı böləm 5-ə, düşür 12. 2 fəhlə birlikdə neçə detal hazırlayır? Bunları toplayıram, eləyir 24. Və cavabım olur B variantı. Mən bu cavabı qeyd eləyirəm. İndi keçirəm 33 nömrəliyə. Deyir ki, 34 min kvadrat metri neçə hektardır? Mən bilirəm ki, 1 hektarım 10 min kvadrat metrdir. Və hektardan kvadrat metri keçəndə 10 minə vururlar. Amma tərsinə olanda bölməliyəm. Deməli, 34 qələmi götürüm. 34 ay. Deməli, 34 mini bölməliyəm 10 minə. 3 sıfırım burada var, 3 sıfırım burada var. 34-ünü böləndə düşür 3,4. Cavabım olur D variantı. Bunu da qeyd elədim. Keçirəm 34 nömrəli məsələyə. Burada deyir ki, torbada 30 yaşıl, 14 mavi, 8 sarı top var. Yaşıl top var, mavi top var, sarı top var. Torbaya baxmadan ən az neçə top çıxartmaq lazımdır ki, çıxarılan toplardan 5-i hökmən eyni rəngdə olsun. Yəni, burada əslində mən başqa cür həll edirdim. Bu tip məsələlərdə biraz çaşıram. İndi belə düşünürəm. Düşünürəm ki, bir dənə top çıxartdım, yaşıl oldu. Birini çıxartdım, mavi oldu. Birini çıxartdım, sarı oldu. Təzədən təkrar belə müxtəlif cür yazıram. Hələ ki, eyni alınmayıb. Təzədən yuxarıdan yazıram, yerim yoxdur. Bir dənə də çıxartdım, bir dənə də çıxartdım. Bax, hərəsindən 4 dənə çıxartmışam mı? 3 vur 4.
Yəni rənglərin sayı və hərəsindən 4 dənə çıxartmışam, amma 5 rəng alınmayıb. Sonda birini çıxartsam ya yaşıl olacaq, ya mavi olacaq, ya sarı olacaq. Üstə gələn 1. Deməli cavabım 12. 12 üstə gəl 1 13 olur. Bir belə düşünürəm. Bir də düşünürəm ki, çıxartdım hamısı yaşıl oldu. Çıxartdım hamısı yaşlı oldu. Çıxartdım hamısı 14 dənə mavi oldu. Və nəhayət 5 dənəsini də çıxartmalıyam 49. Yəni 2 halı düşünürəm. Bu tip məsələlərdə biraz çətinlik çəkirəm. Və bunun cavabını qeyd elədim. İndi baxıram 35 nömrəli məsələyə. Burada deyir ki, 598 min 598 milyon 294 min 746 ədədinin milyonluqlar sinfinin rəqəmləri cəmi, deməli 5 üstə gəl 9 üstə gəl 8 eləyir neçə? 17 də 5. 22. 22. Cəmi təhliklər sinifinin rəqəmləri cəmindən. Təhliklər sinifi də buradadır. Yəni 7 üstə gəl 4 üstə gəl 6 o deyilir 17. Nə qədər neçə vahid çoxdur? O deyilir 5. Deməli cavabımız olur D variantı. Və bunu da qeyd eləyirəm. Keçirəm 36-cı suala. Burada deyir ki, 3-də 1 hissəsi 8-də 3 hissəsinin cəmi olan. Yox, 3-də 1 hissəsi ilə 8-də 1 hissəsinin cəmi 34 olan ədədi tapın. Deməli, yazıram 3-də 1, üstə gələk, 8-də 3. İmtihanı qutarmağına az qalıb 15 dəqiqə. Əslində, mən bir dəfə tam gəldim, başa çıxdım, sonra burada interneti bağlayıb işlədiyimə görə bağlayırdım ki, gələn WhatsApp sözləri bura düşməsin. Amma sonra da unutdum, vurdum və cavabım boşa getdi, açılmadı. Ona görə təkrar çəkmək məcburiyyətində qaldım. İndi imtihanı qutarmaq üzrədir. Bu da eləyir 24-də, 8-də 1-in 8, 8-dən 9, 17. Və bu hissə deyir neçədir? 34-dür. Onda 34-də böləm 17-yə 2, 2-də burada 24-də eləyir 48. Cəmin cavabım olur Y variantı və bunu da qeyd eləyirəm. Keçirəm 37-ci suala. Tənliyi həll eləyin. Deməli, bayaq dediyim kimi həll eləmişdim. Sadəcə interneti bağlayıb işləyirdim. Və açanda gördüm ki, cavabı yoxlamaq üçün vuranda internet olmadığı üçün əməyim zayi oldu, boşa getdi. Deməli, bax, bu 3-ü keçirəm 8-in yanına olacaq 11. Və buradan yazıram 43, 44 y. Yəni, mötərizəmi açıram, bərabər 11. Buradan alıram y, bərabər 14. Bax, bu 3-ü keçirəm bu 11-in yanına. Cavabı olur y variantı. Keçirəm 38 nömrəli məsələyə. Burada deyir ki, bir sırada şagird, bir sinifdə şagirdlər sıralara 2-2 otursalar, 6 şagird ayaq üstə qalır. Sıran sayı olsun x. Oturub 2 vur x, üstə gəl 6 şagird var. İkinci halda deyir, 3-3 otursalar, 3 sıra boş qalar. Yəni, 3 vurulsun, x minus 3 sırada oturublar. Və deyir, bir sırada bir nəfər oturur. Əslində, 3 oturmalıydı. Bir oturubsa, deməli, 2 səyləşməyib. Bunları bir-birinə bərabər eləyirəm. Və bu tənliyi həll edirəm. 2x üstə gəl 6 bərabərdir. 3x çıx. Bax, 3-3-ə vurdum 9. Bir də 2 çıxıram 11. Buradan alıram ki, x bərabər 17. 17 nədir? Partaların sayı. Onda şagirdlərin sayı necə hesablayacağım? 2 vurulsun 17. Üstə gələk 6. O da bərabərdir 40. Yoxlamasını aparmıram. Cavabım 40-dır. Çünki bayaq aparmışdım. Dediyim kimi, interneti bağlamışdım. Sonda cavabları göndərdim, getmədi və əməyim zay oldu. Cavab D-di. 39-a baxıram. Eynən bayaq kimi işləyirəm, amma sürətli və tələsi işləyirəm ki, cavablarım qəbul olunsun deyə. Deyək ki, üç bucaqlı prizmanın neçə üzü var? Bir dənə üç bucaqlı prizma çəkəcəm burada. Bax, bir dənə üç bucaq çəkirəm. Prizma deyir, belə qaldırdım. Belə, bu da belə. İndi görsəm, məyən xəttə budur. Baxıram ki, burada üç bucaq olan üs hansıdır? Ancaq deyib, oturacaqlar. Qalanlar isə nədir? Dörd bucaq şəklindədir. Deməli, cavabım olur B variantı. Və bu cavabı da burada qeyd elədim. Deməli, keçirəm 40 nömrəli məsələyə. Deyək ki, meyvə qurulanda çəkisinin 1/3-ünü itirir.
16 kilogram meyve qurusu almaq üçün neçə kilogram meyve lazımdır? 3-də 1 itirirsə 3-də 2-si qalır. Yəni 3-də 2-si 16 olsun. Bu ədəd neçədir? 16-nı böləm 2-yə vururam 3-ə. Bu da eləyir 24. İndi yoxlamasına da baxıram. 24-ü bölsəm 3-ə vursam 1-ə gedəcək 8-i. 24-dən 8 çıxanda qalacaq 16. Cavabım deməli olur 24. İndi bunu da qeyd eləyirəm. 24. Və cavabı göndərirəm. İnşallah internet var və bir problem olmaz. Baxaq görək necə bal qazandıq. Ya Allah. Yox, kurikulum istəmirəm hələ ki. Təqdim edin. Xaka baxın. Ya Allah. İnternetimiz var inşallah. Aha, deməli 60 sualdan 20 dənə düz. Deməli riyaziyyat suallarının hamısının həllini düz verdik.